Həsənağa Bəhruzoğlu Şirvani 23 aprel 2002-ci ildə Bakı şəhəri, Xəzər rayonunun Binə qəsəbəsində anadan olmuşdu. Uşaqlıq illərdə doğulduğu Binə qəsəbəsində keçmişdi. 2008-ci ildə Bakı şəhəri, Binə qəsəbəsi Şəhid Rəşid Baxışov adına 218 il tam orta məktəbinin 1-ci sinifinə daxil olmuş və 2019-cu ildə həmin məktəbin 11-ci sinifini başa vurmuşdu. Həsənağa təhsilini başa vurduqdan sonra Xəzər rayonu hərbi komissarlığı tərəfindən həqiqi hərbi xidmətə çağrılır və Qaranboy rayonu, Qurovdağ istiqamətində yerləşən İnsarlı hərbi hissəyə göndərilir. Vətən müharibəsi adlandırdığımız 2-ci Qarabağ müharibəsinin ilk günündə düşmənə sarsıdıcı zərbələr endirən Həsənağa 27 sentyabrda Qurovdağ istiqamətində gedən şiddətli döyüşlərdə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda canından keçməklə qəhrəmancasına şəhid olmuşdu. Özünü hərbçi olmağı arzulayan igid əskərin babası Faiq kişi xatırlayır. Həsənağa çox zaman özündən böyüklərlə həmsöhbət olardı. Deyərdi ki, böyüklərlə həmsöhbət olanda onlardan nəsə öyrənirəm. Həm evdə, həm məktəbdə, həm də əskər yoldaşlarının arasında böyük sevgi, məhəbbət qazanmışdı. Anası Şəfəq xanım isə deyir ki, Həsənağanın sinif yoldaşları deyir ki, Həsən bizi o qədər sinifdə güldürürdü ki, əhval ruhiyyəmizin olmayan bir vaxtında, bir məqamında Həsən elə bir sözlə, elə bir kəlmə ilə sinifi elə ruhlandırırdı, ayağa qaldırırdı ki, şəhidimiz 2 ayın əskəri idi. Prezident İlham Əliyev, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularına medallarla tərtif edilməsi haqqında imzaladığı sərəncama əsasən, Azərbaycan Respublikasının ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarında iştirak etmiş və hərbi hissə qarşısında qoymuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəfli yerinə yetirmiş Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçusu Bakı şəhəri Binə qəsəbəsində anadan olan şəhid əskər Həsənağa Bəhruzoğlu Şirvani ölümündən sonra vətən uğrunda medalı ilə tərtif edilib. Allah rəhmət eləsin. Vətən sağ olsun. Hüseyn, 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 Hüseyn.